Bilirsiniz, bugünkü gündə elə bir zamanədə yaşayırıq ki, mənim üçün, şəxsən mənim üçün önəmli oldu ki, var dövlət qazanıla da bilər, itirilə də bilər. Amma tərbiyə dediyimiz bir şey var, mənəviyyət dediyimiz bir şey var. O bir dəfə itirildisə, onu yenidən bərpa eləmək mümkün deyil. Rəxşanlı anam bugün evlatlarına məhsul tərbiyəni vermişdi. Nə qədər zillət, əziyyət çəkibdi, maddi baxım bir tərəfdə qalsın, ancaq o çox doğru, düzgün o uşaqları böyüyüb ərsəyə çatdırıb tərbiyə veribdi. Mən ona görə zaman-zaman Cəmilin o tərbiyəsinə görə, o böyük-kiçik yer bildiyinə görə mənim üçün doğmalaşdı. Belə bir münasibətlərimiz isti bir məqama çatdı ki, artıq o mənə anam deyir, mən özünə mənəvi anası sayır. Mən hadisə haradasa 3 il bundan öncə baş vermişdim. Və ondan hadisədən bir gün öncə demək olar ki, elə Cəmil, yəni bizim ailə yaxına hamımız bir yerdə idi, çox gözəl bir gün keçirdik. Səhərə yaxın bu hadisəni eşitdik, yəni şokdaydıq. Qardaşı Türkiyədən avtobusdan Bakıya dönəndə qəza baş vermişdi Şəmkir rayonun ərazisində, səhv eləmirəmsə. Və o sərnişinlərdən heç kimə, çox şükürlər olsun ki, heç kimə bir şey olmamışdı, ancaq tək ölən, dünyasını dəyişən Cəmilin qardaşı oldu, Elbrus oldu. Və onun iki az yaşlı evladı qaldı. Və bayaqları fikrimi davam olaraq demək istəyirəm. Yəni Cəmildə olan o tərbiyə, böyük-kiçik yeri və bu nizam öz yerində. Ən çox mən niyə onu çox sevdim? Biz valideynlər adətən bəzi vaxtı evladlarımıza da nəyisə irad tutanda deyirik ki, inşallah evladın olar, onu da bilərsən. Valideynlər, analar, atalar nələr çəkir. Ancaq Cəmil subaydı. Yəni bu 3 ildə mən onun qardaşının evladlarını o tərbiyədən dolayısı qardaşlıq missiyasını sadəcə o yerinə yetirmədi. Onlara sözünəsinin manasında atı oldu. Siz inanırsınız mı, o sənətinlə bağlı o səfərlərə çıxanda da o hər dəqiqə o uşaqlarla maraqlanır. Yenə deyirəm, o ağır acısına elə məqamlar var ki, heç anasına deyə bilmir, bölüşə bilmir, o gəlir mənimlə bölüşür. Yəni, bacardığım qədər məsləhətlərimi verirəm, filan deyirəm, həyat davam edir. Yaşasaydı, yox, deyir, onsuz da deyir, bizim həyatımız deyir, uşaqlığımız çətin keçibdir. Amma indi-indi qardaşım da, mən də belə desək, əlimiz çörəyə çatırdı filan. Və nə düşünürsə, bərabər düşünürsə, çox deyir, böyük arzularımız var idi bərabər. Qardaşım deyir, mənə dayaq idi, nə olsun mən deyir, bugün sənət camisindəyəm ancaq. Həmişə elə bilirəm deyir, bir arxamı itirdim, bir atamı itirdim. Evdə ailəsinin gözü yaşlı qoymaq anasına bu nə qədər bir ağır faciədir. Və o arada sözü ki, biz tək mən yox, onun yaxınları, doğmaları, hər birimiz Cəmili sevərlər yanında olduq, ona dəstək olduq. Mənəvi, bizim əlimizdən nə gələ bilər? Sadəcə mənəvi dəstək olduq və bugünə qədər də yenə deyirəm, Cəmil elə bilirəm, mənim ailəmin, ocağımın bir üzvüdür.